daha Fərhad görürüm. Mən uşaq idim o var orada, o müstü heykəli var. Dağları yaran, Şirinin üçün dağları yaran Fərhada təhsil edilir. Burada Filipli orada bildiğim için biraz içeri ya. Əvvəl bizim evden görsənirdi bu bina, alov bu bina. Sonra karşımızda təzə bir navat gözlük tutuyla görünmədi. Zeyf olan var, orada dedim ki, əl oyunları çalır idi. Bunun kalçamı şeydi, bu mən bildim olan məhkəsini çalırım. Yani işlerini okumasam. Pandemiya qurtarsaydı Səlimlə gəzərdik. İçindən etibarən Expo Center'da da kitab sərgisi olacaq. Orada mənə deyəsən yanılmıramsan elektron formada göndəriblər. CEO, yəni Kasper Evan Organization'ı yükləyə bilsən tədbiqini orada olmalıdır elektron formada. Yedə girə kompüterdən fleşka artıb çıxardım QR kodla. QR kod nə idi? QR kodla. Belə kitabları da ya evdə göstərərəm ya burada da bir yer taparım. Jane Austen'in Emma kitabıdır. İnanın bunun 3 variantı var idi. 2 dənə rusca, 1 dənə azərbaycanca. 30% endirimdə idi. Deməli, ən bahalısı azərbaycancası idi. Və endirimlə düşəndə bunun daha bunun da bir daha bahalı variantı var idi. Endirimlə onun qiymətində olurdu. Bu daha ucuzdu idi. 6 manat 20 qəpik yazılıb 30% endirimlə. Gəlsin, o qiymətdən aşağı endirimlə. Paryushi Tırnovnikidir. Paryushi Tırnovniki. Tükanlıqda şərqi deyənlər. Kinosu da var. Bu da həmçinin 8.30'dur. Amma bu qiymətin 30% aşağı olan, olanı. Və üçüncü kitab. Gorod Jenshin, Qadınlar Şəhəri. Elizabeth Gilbert'in. 10.30'dur. Bundan 30% aşağı. Üçünə yanılmam sondur. Manat 70 qəpik verdim. Ya neyse belə şey. Üzərində əlfəcinlər filan da 3 dənə əlfəcin də verdilər. Çiçəklənən klassika. Üçü də eynidir. Bir kitab. Emily Bronte'nin Aşk nərədə dönüşürsə uğultulu təpələr. Belə bir kitabıdır. İngilis ədəbiyyatıdır. Uğurlu təpələr. 19-cu əsrdən danışır. Önşav ailəsinin qızı Kətrinin həmin ailənin evladlığı arasında olan məhəbbətindən danışır. Yanılmıramsa bunun da filmi olmalıdır. O bursu Masumiyyət Çağıdır. Edith Wharton'ın bilirsiniz də biz transkripsiyasını yazırıq. Bizlər və ruslar, türklər transkripsiyasını yox. Yəni ki, hansı yazıçının məsəl üçün insan adıdır və yaxud şəhər adıdır, məkan adıdır. Əslində müəyyən terminologiya, xüsusilə də insan adlarını onlar orijinalda olduğu kimi yazırlar. Bu da gözəl bir New York'dan danışacaq. Bu da bir məhəbbətə aid olan bir kitabdır. Bunları əslində oxumaq istəyirdim hər üç kitabı. Gün bugün imiş. Bu kitabların hər biri 6 manat 50 qəpiyə düşdü. 50% endirimlə. Fikrizə gətirin. Hələsi 13 manat idi. Mən ikisinə 13 manat verdim. Obri 2 kitaba, obri 3 kitabasa yanılmıramsa 14 manat 70 qəpik verdim. Və kitab sərgisi 10 oktyabracan, bir 10 oktyabrası, yanılmamsa 10 oktyabrda daxil olmaqla Bakı əl oyunları sayılarında davam edəcək. Pasport dediyim kimi istər COVID, istər immun və yaxud da ki, əks göstərici pasportu vacibdir. Saat 10-dan 19-a qədər gedib, yəni ki, sizlər də
endirimli kitablar əldə edə bilər. Sərgini, satış sərgisini, milli kitab sərgisi, satış sərgisini ziyarət edə bilərsiniz rahatlıqla. Çoxdan da getmirdim elə sərgilərə, darıxmışdım vallahi.